Uy, geldi mənim bələ. Gönlüm. Bu gül qoyub ki, böyüyümkən də sənə təzə gül alım. Ay, mənim güzəl qızım. Bu gülü tükəndən almaq mümkün olsaydı, nə dərdim vardı ki? Yox da bu güllərin bəs harada var? Ey qızım, uzaqlarda. Çox uzaqlarda. Əlim çatmayan yerlərdə. Allah babaydı da o güldən səvirsin. Ay Allah. Deyirəm qızım. Deyirəm, dua eləyirəm. Hər gün dua eləyirəm ki, məni o güllə qovuşdursun. Gəl sənə bir əfsanə danışım. Deyilənlərə görə uzaq bir dağın ətəyində çəmən vardı. O çəməndə o qədər güllər vardı ki, göy qurşağının yerdəki eynisi olaraq bu çəmənə ad qoymuşdular. Bu çəməndə cavan bir bülbül vardı. Onun yaraşığı, səsinin gözəlliyi çəməndəki bütün canlıları heyran eləmişdi. Deyilənə görə, bülbül oxuyanda çəməndə olan bütün canlılar qulaq asmaq üçün səsini belə çıxarmırdılar. Bu bülbülə ilham verən, çəməndə güllərin tacı sayılan bir gül idi. Bülbül ona aşiq olmuşdu. Hər səhər sübdən o gülü görmək üçün yuvasından uçub gələn bülbül gülə öz sevgisini bildirmək üçün biri-birindən gözəl mahnılar oxuyardı. Günlərin bir günündə çəmənliyin yaxınlığında yaşayan arı bülbülün aşiq olduğu güldən şirə çəkmək istəyir. Bunu görən bülbül öz nəğməsini kəsərək arının üstünə şığıyır. Öz sinəsini qabağa çəkərək arı ilə toqquşur. Onu sancır. Bülbül öldü? Yox qızım. Tanrı bülbülün bu fədakarlığını görüb onu toqquşmuş arı ilə yeni bir gülə, xarı bülbülə çevirir. Bülbül də baba kimi şəhid olur. Hə, mənim balam. Bülbül də baba kimi şəhid olur. Bəs onda niyə Allah baba onu da gülə çöndürmədi? Çöndərim mənim balam, çöndərim. Sən git yat, o yanında mən həmən gülü sənə göstərəcəm. Hara gedirsən? Heç, bir yer var. Ora gedəsəyəm. Qızım, uşağı yatırtmışam. Diqqətli ol, oyananda bax, tərli ola bilər. Yaxşı, ana, narahat olma. Ana, yenə xeyir ola. Yusifim yadıma düşüm. Gedirəm onunla. Dərdləşim. Söhbətləşim. Onu ziyarət edəyim. Ana, gözlə. Tofiq nahara gəlsin, ondan gedərsən. Hə? Yox, yox. Uşaq işdən gəlib yorunuq olacaq. Niyə ona əziyyət verim ki?
Lazım da öyle. Hay arvadı, ne eziyet. O da senin oğlundu da. Boy. Oy kız, dedim ki tek gidesiyem de. Böyle tek gitme istiyorum. Yaxşı ana, yaxşı. Lan ona güldü hele. Xarı bülbüldü. Qadan alım. Xarı bülbül? Şadan alarsan. He, başına dönüm. Oradan al. Nene, o da söhbetti ki ya. O şadan başka bir yerde bitmi. O vaxt rahmetli nenem mene bir efsane danışmıştı. Efsaneye göre Qarabağ xanı öz kızını İran hökümdarına ara verir. Kız qurbette günü günden saralıp solur. Hökümdar bunu görecek, xanımı için bağ salır. Bağda olan bütün gülleri, çiçekleri, ağaçları Şuşadan getirir. Bütün güller çiçek açır. Bircə xarı bülbül bitmir. Hökümdar 3 dəfə xarı bülbülü bahçaya gətizdirir. Dipçəkdəki xarı bülbül solur, bitmir ki, bitmir. Deyilənə görə xanın qızı xarı bülbül kimi saralır, solur, ölür. Belə maşın sürürlər, yekə adamsan, səni Bakı bıraxan atabatasına lənət. Sənə prav verən üzünə lənət. Dəlixanadır, yerindən duran gəl maşın sürür. Mənə gözləyim səni. Yox, başına dön. Get, mənə görə avar olma. Yaxşı. Ay.
Yusuf, necəsin? Necəsin? Anan ölsün, ay Yusuf. Soyuq torpaq qucaqlayır səni. Soyuq torpaq. Yadındadır. Biz şəhərdən çıxanda dedin ki, uşaqdan müğayət olun. Yadındadır Yusuf. Biz şəhərdən çıxanda dedin ki, qızımdan müğayət ol. Mən qızımızı böyütdüm. Sənin adına layiq. Amma sonra sənin cənazən gələn gün səninlə bir görmək istədim. Sənin sevimli qızın məni yaşatdı. Amma sənin ruhuna and içdim. Nə qədər sağam səni doğulduğum torpağa aparacağım. Ama bağışla. Deyəsən qocalmışam. Vədimə əməl eləyə bilməyəcəm. Qurban olum, Yusuf. Sənin bir balaca nəvən var. Eynən sənin sifətini. Sənin iyini ondan alıram. Hərdən elə bilirəm ki, balaca uşaq yox. Elə onun dili ilə sən mənimlə danışırsan. Eynən səni kimi. Gülü göz, incə dodaq, sarı saçlı, bir gözəl qızdır. Yadındadır? Yusuf, nişanlı olanda mənə bir xarı bülbül vermişdin. Bax, bugün o gülü əlimdə görəndə mənə suallar verməyə başladı. Amma bir sualı mənə çox təsir elədi. Deyir babanı da əfsanədəki bülbül kimi Allah baba gülə çevirib. Dedim ki, dedim ki, indi baban da əfsanədəki gülə xarı bülbül kimi gülə çevirilir. Mənimlə kufələyim bilməm iddiyas nədir.